Tovuzda velosiped həvəskarı iki təkərli nəqliyyat vasitəsinə mühərrik əlavə edib. Bu velosiped 100 kilometrədə yol qət edir və adi motosikletlərdən 10 dəfədən də az yanacaq sərf edir. Sahibi hər şeyi gətirdiyi velosipedə bir neçə funksiya da əlavə edəcəyini düşünür. Velosiped həvəskarı olan Tovuzlu gənc Tural İsmayılov ailəsində İki təkərli nəqliyyat vasitəsinə üstünlük verir. Onun bu həvəsi yeni mühərrikli velosiped ərsəyə gətirməyə səbəb olub. Tural aldığı hazır mühərriki velosipedə quraşdırıb və iki nəqliyyat vasitəsinin funksiyasını birində cəmləşdirib. İndi 700 azayın vəsait hesabına ərsəyə gətirdiyi nəqliyyat vasitəsini həmin velosipeddə də motosiklet kimi idarə edir. Velosiped mühərriklə birlikdə normal çəkidən 2 dəfə ağır olub. Mühərrik həm dayanıqlı vəziyyətdə, həm də hərəkətdə olan zaman işə düşə bilir. Mühərrik daha çox ayaqlar yorulan zaman və üzü yoxuşa çıxan zaman köməyə çatır. Tural velosipedə ön, arxa və dönmə işıqları da əlavə etməyi planlaşdırır. Yağıntılı hava şəraitində mühərrik və sürücünü qorumaq üçün quraşdırılan dam örtüyü quraşdırmağı da nəzərdə tutub. İndi Turalın velosipedi ilə bağlı daha bir istəyi var. O, zavod şəraitində istehsalını nəzərdə tutur. Tural İsmayılov düzəltdiyi velosipedi 800 azayın qarşılığında satacağını istisna etmir. Sib çıxmasın. Aydın. Çünki motor bərk işlədirsə, sib fıranır. Aydın. Bu da deməli, qazıdır bu. Bu qaz hissəsidir, qaz rotorudur. Bu da benzin filtridir, bu təmizləmək üçün. Sonra bax bu Şveçiyasıdır. Şveçiyada tok verən bax budur. Belə deyək də tramlyorum deyək, start elmi deyək, dinamodur. Bu deməli həm mühərriki idarə edir, həm də ki bu təkəri velosipedi idarə edən bax bu çarxdır. Bu da ki onu olmur heç vaxt elə oturağa növbəti adam üçün. Aha, təmkan deyil. Hə, imkan deyil ki, ona qoyasan ki, ikinci adam olsun. Ancaq sırf elə yisəbətlərə, 78 modellərə.